Fevralın 3-də Azərbaycan Milli Elmlər Akademiyası Ədəbiyyat İnstitutunda Azərbaycan ədəbiyyatının tanınmış nümayəndələrindən biri, yazıcı, publisist, tərcüməçi, naşir və ictimai xadim Ceyhun Hacıbəylinin anadan olmasının 125 illiyinə həsr edilən elmi sessiya keçirilib. Milli Elmlər Akademiyası rəisət heyəti və Ədəbiyyat İnstitutunun birgə təşkilatçılığı ilə keçirilən tədbiri giriş sözü ilə Akademiyanın vitse prezidenti, İnstitutun direktoru Akademik İsa Həbibbəyli açıb. Milli ədəbi ictimai fikir tarixinə töhfələr vermiş Ceyhun Hacıbəylinin həyat və fəaliyyətindən, mədəniyyətimizin inkişafı və təbliği sahəsindəki mühim xidmətlərindən söhbət açıb. Tədbirin Prezident İlham Əliyevin Ceyhun Hacıbəylinin 125 illik yubileyinin keçirilməsi haqqında 2015-ci il 19 noyabr tarixli sərəncamına əsasən təşkil olunduğunu vurğulayıb. Bildirib ki, Ceyhun Hacıbəylinin Azərbaycan xalqının zəngin mədəni nailiyyətlərinin dünyaya tanınılması istiqamətində böyük xidmətləri var. Ada Azərbaycan Canın azadlıq tarixinə qızıl hərflərlə yazılmış görkəmli ictimai xadim, mühacirətdə yaşadığı bütün dövrdə əqidə və amalından dönməmiş, son nəfəsinə dək Sovet imperiyası ilə ideoloji mübarizə aparmış, Azərbaycanın müstəqilliyi uğrunda çalışmışdı. Tədbirdə çıxış edən digər alim və mütəxəssislər də Azərbaycan ədəbiyyatının tanınmış nümayəndəsi Ceyhun Hacıbəylinin şəxsiyyəti və irsi barədə məlumat veriblər. Nigar Abbasova, Ramil Əzizov, Sənan Salmanov, Elim TV.